Məhəmməd, əgər mən zibil qabı olsaydım, mənə zibil atardın. Yox, sən niyə zibil atın mən? Yox, atmaram. Deməli mən zibil qabıyam. Ay Günay, niyə zibilə keçdim yenə mənə? Yaxşı. Onda əgər mən Hə, sevərəm Günay. Vallahi çox sevərəm. O qədər sevərəm səni. deyəcəkdim ki, mən sənin keçmiş eksin olsaydım. Keçmiş eksim olsa, yox ki sevmərəm, yox. Amma mənəm. Səni sevərəm, hə. Amma mən sənin keçmiş eksinəm. Bax, sən keçmə. Bir də Sevərsən ya Günay, yox. mən sizə Allah haqqı mənim beynim bu şey. Gəl bura. Ayda nə qəşəng güldü Günay. Ay Məhəmməd, Aycan. əgər mən sizin məhlənizdə bitən gül olsaydım, mən dərərdin. Yox, dərməzdim. Niyə dərməzdim? Bir də maman dərmək istəsə, Yox, heç kim icazə vermərəm dərsin. yəni mən onda baxardın da, hə? Baxardım mən, su verərdim, gübrə verərdim ki, böyüyəsən. Gübrə verərdin. Yəni mənim dimə buğda gəldin. Pox qızı Günay, gübrə. Gübrə də buğdur da. Gülün dibinə niyə buğda güllər? Buğ qoydun söhbətə. Ay Günay, yox insan, bu qız mənim əsəblərimə pox qoyur. Allahım, ya buna.